Qafqazda yeni münaqişə yaranarsa, bunun səbəbkarı Fransa olacaq. Bunu Avropa Şurası Parlament Assambleyasında çıxışı zamanı Azərbaycan nümayəndə heyətinin üzvü, millət vəkili Kemal Cəfərov deyib. Fransanın xarici siyasətini sərt tənqid edən millət vəkili bildirib ki, hər kəs sülh istədiyi halda Fransa müharibə istəyir. Rəsmi Paris hələ də Afrikanı istismar etməyə davam edir. O qeyd edib ki, əsil soyqırma aktını törədən də elə Fransadır. Əlcəzairdə 1,5 milyona yaxın insan soyqırma məruz qalıb və onların kəllə sümükləri hələ də Paris Müzeyində müharibə qəniməti kimi nümayiş olunur. Bu, utanc verici və iyrəncdir. Biz Fransa Prezidenti Emmanuel Macron'dan qalıqların Əlcəzairə təhvil verilməsini tələb edirik deyə Kemal Cəfərov qeyd edib.